Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik, əqaid dərsindəyik. Keçən dərsimizdə biz nübüvvəti bitirdik. Nübüvvəti bitirdik və söz verdiyimiz kimi bu dərsdən imamət mövzusuna daxil oluruq. İmamət mövzusu barəsində deməliyik ki, imamət mövzusu iki istiqamətdə araşdırılır. Ümumiyyətlə, əqidə kitablarında, əqaid dərslərində iki istiqamətdə imamət mövzusuna toxulur. Bir, ümumi, qlobal istiqamət, bir isə, obrisi isə xüsusi və cüziyyətə aid olan istiqamət. Nə deməkdir bunlar? Birinci hissədə ümumiyyətlə imamət barəsində danışılır. Ümumiyyətlə, imamət nə deməkdir? İmamət özü, anlayışı, varlığı barəsində danışılır. İkinci hissədə isə şiələrin əqidəsinə əsasən 12 imamlar barəsində, imamların şəxsiyyətləri barəsində, xüsusən Həzrət Əlinin imamətə seçilməyi barəsində, Peyğəmbərin onun barəsində dediyi hədislər və ona aid olan Quran ayələri və s. barədə xüsusən təkbətək danışılır və hətta nəinki şiə mənbələrinə əsasən, hətta digər xüsusən əhl-i sünnət mənbələrinə əsasən danışılır. Bu günlərin biz o xüsusi imamətə girməmişdən əvvəl ümumi imamət barəsində müəyyən məsələlərə danışacağıq. Müəyyən məsələlərə toxunmalıyıq. Ümumiyyətlə, nə baş verdi? Ümumiyyətlə, imamət nədir? Niyə? Xüsusən buradan danışacağıq ki, bilirik ki, dinin əsasları, yəni üsul-i din əslində 3 dənədir. Tohid, nübüvvət və məad. Bəs ədalət, bəs imamət, bunlar nədir? Bunlar nə üçün əqidə dərslərində keçirilir? Deyəcək ki, bu məzhəbin əsasıdır. Nəinki dinin əsası, məzhəbin əsasıdır. Bəs nə üçün əgər dinin əsası yox, məzhəbin əsası olaraq araşdırılır? Bugünkü mövzumuz elə bu haqda olacaq. Ondan sonra biz keçəcəyik bütün Quran imamətə dəlalət edən Quran ayələrinə və hədislərə keçəcəyik, çox geniş şəkildə danışacaq və s. və ilə. Amma birinci bu mövzuya daxil olaq ki, ümumiyyətlə imamət nə deməkdir? Niyə şiə əqidəsində olanlar, şiə məzhəbi ümumiyyətli imaməti qabardırlar, imaməti gündəmə gətirirlər? Və məzhəbin əqidə əsasından olaraq, əqidə əsası olaraq imaməti ilə vurğulayırlardı. Ona görə də əqidə dərsliklərində, əqidə kitablarında üsul-i dini 5-ə ayrılırlar. Deyirlər ki, ümumiyyətlə bu dərsliklərdə tohid, nübüvvət, məadla yanaşı, imamət də ədil və imamət də gündəmə gəlməlidir və bu barədə də necə lazımdır danışılmalıdır. Nə baş verdi? Nə üçün bu məsələ gündəmə gəldi? Bilirsiniz ki, Peyğəmbər dünyasını dəyişəndən sonra, bəzi insanlar dedilər ki, Peyğəmbərin də dediyi kimi və sağlığında Quran ayələrinə istinadən və hədislər deyib onlara istinadən Peyğəmbər Həzrət Əlini imam təyin edib. Ümumiyyətlə, nübüvvətdən sonra, Peyğəmbərlikdən sonra imamət silsiləsi davam etməlidir. Bu əqidədə oldu bəziləri ki, bunlar sonradan deyəcək ki, bunlar imamiyyə şiə adlandılar. Bəzilər isə dedilər ki, yox, day, Allahın höccəti, Allah barəsində gələn Allahın nümayəndəsi höccəti Peyğəmbərlə də qurtardı. Həm vəh qurtardı, həm də Allahın höccətləri Peyğəmbərlə də qurtardı. Bax, mövzu buradan başladı ki, bunun barəsində geniş danışacaq. Geniş danışacaq, amma nə baş verdi? Və bunlar dedilər ki, ümumiyyətlə, bəs sonra sual meydana gəldi ki, Peyğəmbərin kürsüsündə kim əyləşsin? İndi ki, Peyğəmbər dünyasını dəyişib və Peyğəmbər bir İslam dövləti qurub, Peyğəmbərdən sonra burada kim əyləşməlidir? Şiə əqidəsində olanlar, ümumiyyətlə,
imamət xəttində olanlar ki, imamlar özləri də, Həzrət Əli də o dönemde var idi, Hanım Zəhra var idi və s. Onlar deyirdilər və Peyğəmbərin dediyini əsaslandılar, Quran dediyini əsaslanaq, deyirdilər ki, bu kürsüdə yenə də Allah təyin elədiyi kəslər olmalıdır. Allah kimi təyin edirsə onlar olmalıdır. Ancaq başqa bir qrup dedilər ki, yox, artıq Allahın təyinat məsələsi bitib. Burada müxtəlif üsullarla biz Peyğəmbərin kürsüsündə əyləşən adamları seçə bilərik və seçməliyik. Artıq Allahın təyinatı bitib. Bilirsiniz ki, elə hadisələr də oradan başladı. O dönəmdə çox mühüm bir məsələlər gündəmə gəldi. Və Peyğəmbərdən sonra çox böyük maraqlı hadisələr oldu. Həm üzücü də demək olar buna, amma maraqlı hadisələr baş verdi. Yəni, həsəd üzündən, rəyasət sevgisindən, dünya sevgisindən dolayı gəldilər, başqa bir sistem qurdular. Ki, sizlər bunu yaxşı bilirsiniz, ancaq biz də toxunacaq. Buna ikinci hissədə geniş toxunacaq ki, nə baş verdi, necə oldu, ümumiyyətlə, hansı növ seçiciyə üstünlük verdilər, Peyğəmbərdən sonraki xəlifələr necə seçildilər, hansı metodla seçildilər. Bunlar hamısına toxunacaq ikinci hissədə. Amma hələ ümumiyyətlə proses necə baş verib, bunlardan danışırıq. Amma şiə əqidəsində olanlar, ümumiyyətlə şiəliyi, belə deyək, şiəliyi, şiəli yükün içində daşıyanlar, xüsusən Həzrət Əli, və xanım Fatimə Zəhra buna razı olmadı. Dedilər ki, belə ola bilməz. Və ondan sonra, Peyğəmbərdən sonra İslam ümmətində bir ayrılma baş verdi. İmamətin xətti bu idi ki, onlar deyirdilər ki, Quran ayəsinə də istinadən. Şimdi bu barədə danışacaq, ikinci mövzuda daha geniş danışacaq. Burada da yenə deyəcəyik ki, Quran ayələrinə istinadən, Həzrət Əli Peyğəmbərdən sonra Peyğəmbərin kürsüsündə əyləşməli idi. Yəni, necə Peyğəmbərlə, Peyğəmbər, ümumiyyətlə Peyğəmbərlə, xüsusən İslam Peyğəmbəri insanların dünyəvi və uxravi imam və rəhbərləri idi, onların bütün dünya və ahirət rəhbərləri idi, onlara zamin idi, onların dünya və ahirətlərinin abadı üçün gəlmişdi. Ondan sonra da yenə də Allahın höccəti olmalı idi. Və o da yenə insanların dünyəvi və uxravi rəhbərləri olmalı idi. Ancaq qarşı tərəfdə olanlar dedilər ki, uxravi rəhbərlik bitdi, ancaq insanların dünyəvi rəhbərləri qaldı. Ona görə hətta biz gələcəkdə deyəcəyik ki, onlar deyirlər ki, imamət kürsüsündə, Peyğəmbərdən sonra olan o kürsü ki, imamət kürsüsüdür, orada əyləşən insan hətta onu zülümlə də olsa, yəni hansısa bir qan tökmək bahası ilə də ələ gətirsə, heç bir problemi yoxdur. Əsas odur ki, o ora layiqdir, o idarəçiliyi bacarır. Yəni, ahirət məsələsi gündəmdə deyil və Allahın təyin etmə məsələsi gündəmdə deyil. Əmir əleyhissalam neynədi? Həmin dönəmdə çox cəhdlər elədi. Xüsusən xanım Fatimə Zəhra həmin dönəmdə düşdü qabağa. Bilirsiniz ki, xanım Fatimə Zəhra nələr eləmədi, xütbələr oxudu. Xanım Zəhranın çox böyük əzəməti var idi. Hamı da bundan xəbərdar idi. O elə bir kəs idi ki, Peyğəmbər onun ayağına dururdu. O elə bir kəs idi ki, Peyğəmbər onun barəsində çoxlu hədislər demişdi ki, qızım Fatimə Qədir gecəsi kimidir, o tanınmır. Necə Qədir gecəsi bilinməz nədir, xanım Fatimə də belədir. Bax, çoxlu hədislər deməsinə demişdi onun barəsində. Xanım Fatimə Zəhranın böyük bir əzəmət və izzəti var idi. Ancaq xanım Fatimə Zəhra nə gördü? Gördü ki, insanlar Peyğəmbərdən sonra müxtəlif səbəblərə görə, müxtəlif rəzil səbəblərə görə əlbəttə, rəzil səbəblərə görə, yəni həsəd üzündən, yəni cahillik üzündən, yəni rəyasət üzündən və s. bu cəhətdən rəzil sifətlər deyirəm, əxlaqi termin olaraq. Bu üzdən Peyğəmbərin didiklərini, hətta Quranın ayələrini ayaq altına atmağa başlayıblar. Xanım Fatimə Zəhra gördü ki, ümumiyyətlə imaməti ayırmaq
Ümumiyyətlə, gəlib bura qədər demək ki, Peyğəmbərdən sonra imamət sistemini kənara qoymaq, imamət sistemini bağlamamaq, nübüvvətə bağlamamaq artıq dinin aradan getməsidir. Nəinki, Nəuzubillah xanım Fatimiyə Zəhra Həzrət Əli üçün, imamət üçün, yəni daha yaxşı olsun deyə yox. Ümumiyyətlə, sistem aradan gedirdisə, sistem aradan gedirdisə, din aradan gedəcəkdir. Bu ayəni nəzərinizə gətirirəm, sonra dediyimiz kimi bu arada geniş danışacaq. Bu ayə təbliğ ayəsində. Alimlərin Allahı həmin o həcdən ki qayıdırdılar, eşitdiyiniz kimi, ki yenə deyirəm geniş danışacaq bunlar barəsində, bütün ayə və hədislər barəsində geniş danışacaq. Həzrət Peyğəmbər həcdən qayıdanda ayə nazil oldu. Peyğəmbərin son həcci idi və bütün müsəlmanlar orada cəmlənmişdilər. Ayə nazil oldu ki, ey Peyğəmbər, sənə deyiləni çatdır. Sənə indi deyiləni çatdır. Əgər çatdırmasan, elə bil peyğəmbərlik etməmsən. Bax, buradakı deyirdi, elə bil peyğəmbərlik etməmsən. Bəziləri elə başa düşürlər, alimlər Allah demək istəyir ki, sən mənim əmrimdən çıxma. Əmrimdən çıxsan, səndən peyğəmbərliyi etdiyi savabını alaram. Elə bil heç peyğəmbər eləməmsən. Bunu bu mənada, belə deyək, peyğəmbərə qorxudur mənasında demirdi. Peyğəmbərə nəticəni açıqlayırdı. Biz bunu bu cəhətdən baxmalıyıq. Peyğəmbərə demək istəyirdi ki, ey Peyğəmbər, əgər sən bu sözü çatdırmasan, elə bil peyğəmbərliyi eləməmsən, yəni indiyə qədər ki, nə qədər əziyyət çəkib din gətirmisən, o dinin aradan gedəcək. O dinin aradan gedəcək. Çünki Peyğəmbər 23 il bu dini gətirmişdi. Peyğəmbər dinin bünövrələrini tökmüşdü. Başqa heç nə danışa bilməmişdi. Quranın ayələri təfsir olmamışdı. Yəni, Peyğəmbərdən sonra imamlar imamət sistemi, ki ondan sonra 12 dənə imam gələcəkdi və o sistem dini inkişaf elətdirəcəkdilər. Bütün dinin həqiqətlərini açıb tökəcəkdilər. Tamam praktikiyə keçirdəcəkdilər. Peyğəmbər 23 ildə o qədər müharibələrlə, o qədər əziyyətlərlə, ümumiyyətlə o qədər belə deyək, keşməkeşli bir dönəmdə hələ dindən bir şey deməmişdi. Bir ayəni diqqətinizə salıram, bu barədə də danışacaq. Quran buyurur ki, ey Peyğəmbər, sən qorxudansan, ancaq hər ümmətin bir hidayət edəni vardır. Hədislərini oxuyacaq, deyəcək, hətta Əhl-i Sünnət kitablarına mənbələrini istinadən danışacaq bütün dərsimizi, ikinci bölməmizi Əhl-i Sünnət mənbələrini istinadən danışacaq. Deyəcək ki, bunu da, hətta onlar da etiraf edirlər ki, Peyğəmbər buyurdu ki, qorxudan mənəm, Ya Əli, sən isə, sən və səndən sonraki imamlar isə hidayət imamlarsınız. Nə deməkdir? Yəni, İslamı mən gətirdim, mən təqdim elədim, ancaq onun bütün inkişafı, onun növbəti mərhələləri sən və sənin balaların, yəni imamətin boynunadır. Bu sistem imamət bu məsələləri həll edir. Yəni, Peyğəmbərin missiyası deyil idi. Peyğəmbər, ümumiyyətlə, din iki sistemlə, insaniyyətə çatacaqdır. Həmin bu qlobal din, cahan şumul din, sonuncu din. Birinci sistemi Peyğəmbər gətirirdi, yerbəyər eləyirdi, sistemi qururdu, vəhbi növrəsini tökürdü, sonrasın artıq imamət aparmalıydı. İmamətin işi idi. Ona görə də imaməti sıradan çıxartmaq, imaməti həmin sistemə qoşmamaq dinin aradan getməsi olacaqdır. Ki, sonra da mən onları danışacağım ki, elə belə də oldu. O sistemdə olmayanlar ümumiyyətlə başqa cür oldu. Dinin təfsirinə başqa cür keçdilər və s. Belə bu barədə danışacaq. Qədirxum ayəsinin barəsində deyim ki, orada nə baş verdi? Yəqin bəzilərimiz bilmirsiniz, sonra deyim, orada Peyğəmbərə dedi ki, ey Peyğəmbər, sənə deyiləni çatdır. Əgər çatdırmasan, elə bir peyğəmbərlik etməmsən. Yəni, nəinki savabını əlindən alam? Yəni, sənin dinin aradan gedəcək. Yəni, indiyə qədər məqsədin nə idi bu dindən? İnsanları təkamülə çatdırmaq, insanların dünya və ahirətini abad eləmək, insanların dünyasından xəbər vermək, ahirətindən xəbər vermək, insanlar kəmala çatsın və s. bunun ki, məsələn, hamısı aradan gedəcək. Peyğəmbər, əgər bu dediyimi deməsən, aradan gedəcək. Peyğəmbər bu ayəni oxudu, eşitmişsiniz ki, orada çağırdı, dedi, burada olanlar gözləyə, arxadakılar gəlsin və gedənləri də çağırın, gəlsin, ayə nazil olub. Bilirsiniz ki, o isti gündə ayəni Peyğəmbər oxudu ki, bunu çatdırmasan, elə bil peyğəmbərlik etməmsən. Hamı necə digər ayələrdə soruşurdu ki, ya Peyğəmbər, nədir o
dedi. Məsələn, peyğəmbərə Allah alim peyğəmbər Quran oxuyurdu ki, Allah buyurur ki, xums verin. Onlar bilmirdilər xums nədir. Peyğəmbər onlara başa salırdı. Onlar ayə oxuyurdu ki, əqimus salat, namaz qılın, atuz zəkat, zəkat verin. Soruşur da ey peyğəmbər, namaz nə deməkdir? Salat nə deməkdir? Zəkat nə deməkdir? Və bütün peyğəmbər bunların hamısını başa salırdı. Burada da soruşdular ki, o ki Allah deyir mən deyəni çatdır, əgər çatdırmasan peyğəmbərlik etməmsən, ya Resulallah o nə deməkdir? O hansı sözdür ki Allah deyir çatdır? Onda peyğəmbər orada bir xutbə oxudu və orada həmin o məşhur tarixi sözünü dedi. Həzrət Əlini çağırdı, əlini qaldırdı, buyurdu ki, mən gedirəm, mənim axırıncı həccimdir, bir neçə müddətdən sonra mən dünyamı dəyişirəm. Mən kimin mövlasıyamsa, mən kimin indiyə qədər rəhbəri idimsə, kimlər məni özünə rəhbər bilirdilərsə, indən sonra da Həzrət Əli və Həzrət Əlinin ailəsi, yəni Ali Əli, yəni imamət sistemi qoşulur məsələyə. Və bunu Quran deyirdi, Quran. Yadımızdan çıxarmamalı ki, Quran artıq bu sistemi çatdırdı. Və Peyğəmbərə buyurur ki, əgər deməsən elə bil, heç indiyə qədər peyğəmbərlik eləməmişdi. Ona görə də xanım Fatimə-i Zəhra nə iş görürdü? Gördü ki, artıq imamət sistemini dindən ayırırlar. Ora ki, imamət qoşulmalıdır. Peyğəmbər indi danışacaq ki, dəfələrlə sağlığında imaməti tanıtdırdı insanlara, dəfələrlə dediyində ola hadislərə toxunacaq, hadisələr ağuşunda, hadisələrlə bir yerdə. Bunlar ki, demişdi Peyğəmbər, sonuncu dəfə yenə də bu məsələni gündəmə gətirdi və dedi ki, bu Allahın qəti bir sözüdür. Xanım Fatimə-i Zəhra boynuna bir məsuliyyət düşdü xanım Fatimə-i Zəhranın və bu yolu gördü ki, imaməti artıq dindən ayrılırlar. Bu o deməkdir ki, aləmlərin Allahın hədəfi gerçəkləşmir. Aləmlərin Allahı din göndərib ki, insanlar qiyamətə qədər bu dindən bəhrənsin. Sonuncu dindir və bu sonuncu din dəyişilmədən, belə deyək, heç bir təhrif olmadan və heç bir əlavələr və əskildirmələr olmadan qiyamətə qədər davam eləməlidir. Çünki bu dinin belə bir potensialı var. Ancaq insanlar imaməti alırlar. Axı, imaməti alsalar, bu din 23 ildə təqdim olunan din bütün potensialını ortaya qoymayıb. Ona görə də Allahın hədəfi gerçəkləşməyəcək. Peyğəmbərin gördüyü işlərin hamısı aradan gedəcək. Ümumiyyətlə, din nə deməkdir? Din nə üçün gəlib öz belə deyək, öz yükünü itirəcək. Din öz yükünü itirəcək. Ona görə xanım Fatimə-i Zəhranın işləri insana çox təəccüblü gəlirdi. Xanım Fatimə-i Zəhra çox qəribə işlər görürdü. Siz çünki bax bu məsələləri bilmədən, indi dediyim məsələni bilmədən xanım Zəhranın hadisələrinə diqqət eləmək insanda təəccüb yaradı. Yəni Fatimə-i Zəhra nə iş görürdü ki, yəni Peyğəmbərin sözü yerə düşmüşdü deyə belirirdi, yoxsa Həzrət Əlini imamətə, kürsiyə çıxmağa qoymadılar, ona görə belirirdi. Niyə bu qədər? Yəni, mövzu Peyğəmbər və Əli deyil idi, mövzu din idi deyə xanım Fatimə-i Zəhra o qədər işlər gördü. Elə bir fədakarlıqla yaradı. Mövzu din idi. Din aradan gedirdi. Dinin hədəfi gerçəkləşmirdi. Din öz hədəfinə çatmırdı. Yəni, aləmlərin Allahı öz hədəfinə çatmırdı burada. Ona görə xanım Fatimə-i Zəhra çox qəribə işlər gördü. Bütün izzətini bu yolda xərclədi. Hətta axırda şəhadətə də çatdı. Xanım Zəhra nə edirdi? Gedirdi, bütün Mədinə cəmaatının qapısını döyürdü. Yəni, bir izzətli xanım cəmaat bunların qapısına gəlməkdəsə, bu getdi bir-bir qapıları döyürdü. Deyirdi ki, siz Qədirxumda var idiniz. Peyğəmbər Həzrət Əlini imamət sistemini tapışırdı. Nə üçün indi siz onu qəbul eləmirsiniz? Nə üçün susmusunuz? Nə üçün siz başqa bir sistemə üstünlük verdiniz? Sonra bu metod görürdü, baş tutmurdu, başlayırdı ağlamağa. O qədər ağlayırdı, bilirsiniz ki, Mədinə cəmaatı gəldilər, Həzrət Əliyə şikayət elədilər. Dedilər ki, Zəhraya denən ya gündüz ağlasın gecə yataq, ya gecə ağlasın gündüz yataq. Xanım Zəhra ağlayırdı, maraqlıdır. Xanım Zəhra nəyə ağlayırdı, niyə ağlayırdı? Xanım Zəhra ərinin haqqı alınıb, bunun üçün ağlayır, ya atasının sözü yerə düşüb. Nəuzu billah, onlar böyük şəxsiyyətlərdir, onlar böyük insanlardır, onlar ahirət insanlardır. Bəs niyə bu qədər nalə edir, niyə bu qədər ağlayır? O ağlamağı ilə insanlara oyadırdı. O ağlamağı ilə demək istəyirdi ki, mən bu qədər əzəmətli xanım, Peyğəmbərin qızı və bu qədər
yəni böyük olan bir kəs ağlayıramsa, hadisələrə ağlayıram. Yəni siz özünüzə pis işlər görürsünüz. Yəni imaməti ayırmaq müsibət deməkdir. İmaməti ayırmaq olmaz. İmamət ayrılsa din gerçəkləşməyəcək. Çünki o 23 ildə gələn din Allahın hədəfini ortaya qoya bilməz. Peyğəmbər bir misiyanı yerinə yetirib. Ey Peyğəmbər, sən qorxudansan. Yəni gətirib agah eləyənsən. Sistemin bütün praktiki tərəflərini, ümumiyyətlə sistemin özünün necəliyi imamətin sayəsində gündəmə gəlməlidir. Ona görə də xanım Fatimə Zəhra bu yolda, bax bunları biləndən sonra xanım Zəhranın o qədər təlaşları insan üçün aydın olur ki, niyə o qədər təlaş elədi? Bəzi hadisələr edirdi ki, xanım Zəhra, biz ona bəzən başqa cür baxmayın. Xanım Zəhranın, məsələn, görüşünə o dönemdə ki, bəzi insanlar gəldilər onun görüşünə, halbuki bu imamətə problem yaratmışdılar. İmamət sisteminin gündəmə gəlməsinə problem yaratmışdılar. Böyüklərdən idi onlar. Onlar xanım Zəhranın görüşünə gəlirdilər. Xanım Zəhra üzün onlardan döndərirdi. Halbuki İslam əxlaqında keçmiş ki, insan bağışlayan olmalıdır, səhv eləyiblərsə. Bu xanım Zəhranın bu işlərinin hamısı Allah üçün idi. Yəni bu elə bir iş idi ki, xanım Zəhra onu şəxsi üçün eləmirdi. Xanım Zəhra dünyadan, dünyaya kimi şeylərdən çox böyük insandır. Ya məsələn, onun yoldaşı imam oldu, yəni o xilafətə keçdi nə olacaq, keçmədi nə olacaq, ya dünyada onlar müsibətə düşdü nə olacaq, düşmədi nə olacaq. Onsuz da Allah hüccətləri bu dünyada çətinliklərdə olublar o dini çatdırmaq yolunda. Bilirdi ki, balası İmam Hüseyin ondan da artıq işlərə dözəcək. Amma xanım Zəhra bir mənada dinin keşiyində dururdu deyə o həmin o məsələləri gündəmə gətirməklə insanları oyatmaq istəyir. Demək istəyirdi ki, mən barışmıram, siz səhv edirsiniz. Bu mənim şəxsi işim deyil ki, mən barışam sizdən, mən sizə üzr gətirəm. Və bilirsiniz ki, xanım Zəhra dedi ki, mənim qəbrim də tanınmaz olsun, bütün insanlar mənim qəbrimi tanınmasın. Belə bir şeylə bəzi alimlər deyilə ona görə qəbri tanınmazdı ki, 100 illər, 1000 illər sonra insanlar desinlər ki, hanı Peyğəmbər qızının qəbri yoxdur, bilinmir. Niyə bilinmir? Tarixi axtarsınlar. Tarixi axtarmaqla hər şey insanlar üçün aydın olacaq. Aydın olacaq ki, nə baş verir? Yəni, tarixi axtarmaq lazımdır. Axtarmasa yoxsa insanlar, onda tolerantlıq ruhiyyəsinə qapılırlar. Nə ilə deyirlər bu günlərin imamət söhbəti etməyən yeri yoxdur. Bu nədir şiə, bu nədir sünni? Lazım deyil belə şeylər, hamı müsəlmandır, elə hamımızın Allahımız birdir, Peyğəmbərimiz birdir. Lazım deyil imamət məsələləri gündəmə gəlsin, imamət barəsində danışılsın, imamət dərsliyi qoyulsun, imamət barəsində kitab yazılsın. Ümumiyyətlə imamlar, bunlar hamısı ixtilafa səbəb olur, bunlar hamısı təfriqiyə səbəb olur. Bunlar lazım deyil, amma xanım Fatimə Zəhra başqa iş görürdü. O imaməti gündəmdə saxlamaq üçün bu şeyləri eləyirdi. Niyə? Çünki imamətin zərurəti var idi. Çünki imamət dinin ayrılmaz bir hissəsidir. İmamət olmasa din aradan gedəcək. Təbliğ ayəsində dediyimiz kimi, bu Peyğəmbərin qohumu Həzrət Əli, yəni Peyğəmbərin əmsi oğlu və yaxud da qızının yoldaşıdır, məsələsi deyildi, din aradan gedirdi. Özdə mövzu təhsə Həzrət Əli də deyil idi. Ümumiyyətlə, imamət sistemi idi. İmamət sistemi gəlib məsələləri düzən verməli idi. İmamətin vasitəsi ilə məsələlər həll olmalı idi. Ona görə də nə baş verdi xanım Fatimə Zəhra bu yolda nə əlindən gəldisə elədi xanım Fatimə Zəhra. Və Həzrət Əli nə lazımdırsə elədi, Quranın təfsirini yazdı, gətirdi filan, ancaq sonra danışacaq ki, bunlar qəbul olmadı. İndi mövzumuz budur ki, doğrudan da imamət mövzusu gündəmdə olmalıdır. Ona görə də şiənin əqidə əsaslarındandır imamət. Yenə deyirəm, əslində dinin əsasları tohid, nübüvvət və məaddir. Bəs nə üçün imamətdə gündəmə gəlir? Buna görə. Buna görə gündəmə gəlir ki, çünki bu əsasdır, dinin ayrılmaz bir tərəfidir, ayrılmaz bir hissəsidir. Bu, əgər aradan getsə, ümumiyyətlə, din aradan gedib. Quran ayəsinə əsasən danışıram bunu. Ona görə də bu, şiələrin təəssübləri üzərindən deyilən bir sözlər deyil. Bilirsiniz, əhl-i beyti imamları sevmək başqa bir mövzudur.
Əhl-i sünnət də imamların məhəbbəti var olan ürəyində onları sevir. Ancaq bu bir sevgi imaməti, vilayəti qəbul edəndən sonraki sevgi olmalıdır. Yəni, təkcə vilayət qəbul edilmədən sevgi, o deməkdir ki, insan həqiqəti qəbul etməyir. Və həqiqəti qəbul etməyən insan təkamülə çata bilməz. Ümumiyyətlə, Allahın qoyduğu sistemdə deyil belə bir insan. Ona görə də imamət məsələsi çox mühüm məsələdir. İndi mövzulardan biri. Burada dedik, niyə bəs? Məzhəbin əsaslarında imamət gəlib. Yəni, bu, təəssübkeşlikdən doğan bir şey deyil. Şiə əqidəsinin, Cəfəri məzhəbinin, Şiə məzhəbinin əqidəsinə görə imamətin də üsul-i dindən olması bax bu səbəbə görədir ki, bax bunu açıb demək istədi. Sonraki bir məsələ budur ki, imamət yaxşı ixtilafa səbəb olurmu? Bugün müsəlmanların bu qədər düşmənləri olduğu halda, ümumiyyətlə, belə mövzuları gündəmə gətirmək, belə mövzulardan danışmaq, belə hadisələri qabartmaq nə qədər düzgündür? Bu üçün tarixdə oldu, 1400 il bundan əvvəl olub, hadisələr qurtarıb, orada xanım Zəhrəyə belə zülüm eləyiblər, Həzrət Əliyə belə eləyiblər, olub qurtarıb gedib. Biz bu günləri müsəlmanıq və qardaşıq, dostuq, bu barədə danışmaq, bu məsələləri gündəmə gətirməyin yeri yoxdur. Bax, bu suallara alimlərimiz də yaxşı cavablar deyiblər. Deyiblər ki, əvvəla, ixtilaf məsələlə, ümumiyyətlə, oturub müzakirə etmək bir məsələni, əgər əxlaq çərçivəsində olarsa, bu, heç vaxt qardaşlığa və belə deyək, mehribancılığa heç vaxt maniyə ola bilməz, mehribancılığı və qardaşlığı aradan apara bilməz. Yəni, hər bir şey əxlaq normasında elə qardaşlıq qədəricə olmalıdır. Və bundan başqa cürdə ola bilməz. Əxlaqsız, əxlaqa zid addımlar insan dindar olsa da olmasa da bu hər halda pis işdir. Onun istər imamət mövzusunu müzakirə olunsun, istər digər mövzular. Ümumiyyətlə, əxlaqa zid addımlar həmişə pisdir. İkinci məsələ budur ki, burada heç bir kəs təhqir olunmadan, heç bir kəsə, heç bir əqidiyə lazımsız sözlər deyilmədən, xüsusən əqidənin rəhbərlərinə lazımsız əxlaqa zid sözlər deyilmədən olan müzakirələr bəzən, nəinki təfriqiyə, bəzən daha çox yumuşalmaya səbəb olur. Çünki hər iki tərəfin bir-birinə qarşı səhv düşüncələri ola bilər. Normal müzakirələrdə, ya yazılan kitablarda bu əqidədə məzhəbdə olan, o məzhəbdəki kitabı oxusa, o məzhəbdəki olan, bu məzhəbdəki kitabı oxusa, nə olar? Elə doğrudan da görərlər ki, müəyyən məsələlərdə onların çox ortaq tərəfləri var. İndi biri bu cürə qəbul edir, ikincisi o cürə qəbul edir. Biri digərinin əqidəsində olmamağı düşmənçilik demək deyil ki. Yəni, bu mövzuların gündəmə gəlməsi düşmənçilik anlamına heç vaxt gəlməməlidir. Tarix boyu Əhl-i Sünnət və Şiə həmişə qardaş olub, yaxın olub, əziz olub, ancaq əqidədə problemlər olub, yəni əqidədə ixtilaflar olub, fərqli-fərqləri düşünüblər. Bu fərqli düşünmə, hətta iki qardaş da fərqli düşünə bilər. Bir atanın övladları fərqli düşünə bilər, hətta övlad öz atası ilə fərqli düşünə bilər, heç bir burada problem yoxdur. Əsas o. Amma bu mehribancılığa zərbə ola bilməz, mehribancılığa ziyan ola bilməz. Əgər ortada belə problemli məsələlər varsa, bu əxlaqsızlığın əlamətidir. Nəinki hansısa bir mövzuda ixtilafın əlamətidir. Ona görə də alimlərimiz də deyirlər və ağıl da bunu qəbul edir ki, hər hansı mövzuda, istənilən mövzuda mövzunu gündəmə gətirmək və onları müzakirə eləmək, heç də ixtilaf və ayrı seçkilik salmaq və düşmənin, nə bilim, belə deyək, qabına su tökmək anlamına gəlmir və heç vaxt da belə düşünmüyorum. Alimlərimizdən biri nəql eləyir ki, mən Ərəbistanda olanda orada şiələr barəsində çox qəribə sözlər eşitdim. Onlardan biri bu idi ki, şiələr özlərindən Quran çıxardıblar, şiələrin özlərinə məxsus Quranı vardı. Mən çox təəccüb elədim. Onlardan bəziləri dedim ki, siz çox səhv bilirsiniz bunları. Həqiqətən belədir. Oturdum, deyir, mən onlarla danışdım, mən onları öz ölkəmizə çağırdım, dedim, gəlin,
Baxın, istənilən evə girin, oradan siz Quranları açın, baxın, görəcəksiniz ki, eyni ilə sizin əlinizdə olan Quranı, bir dənə sizin Quranınızla fərqli olan bir Quran tapa bilmək. Onlar soruşurlar ki, doğrudan belədir, bəs biz elə bilirdik. Yəni, elə bu müzakirələr, bu qardaşlıq, belə deyək, ruhiyyəsində olan müzakirələr əksinə çox məsələləri həll eləyə bilər, nəyin ki, arada nəsə narahatçılıq olsun. Ümumiyyətlə, təəssübdən doğan müzakirə, istənilən müzakirə pisdir. İstənilən müzakirə, təəssübdən doğan müzakirə pisdir. Yəni, insan ümumiyyətlə, tolerantlıq ruhiyyəsində olmalıdır. Hər kəsi başa düşməlidir. Hər kəsin özünün öz dini var, öz əqidəsi var. Hər kəs özü özünə cavab deyirdi. Amma mövzu varsa ortada, elmi bir mövzu varsa, bu mövzu gündəmə gəlməlidir və müzakirə olunmalıdır. Bu barədə kitablar yazılmalıdır və s. və ilaxır. Bu birinci tərəfidir. Bu birinci tərəfidir. Başqa bir tərəfi budur ki, niyə Şiyə məzhəbində olanlar, alimlər və elə rəhbərləri də, imamların özləri də ümumiyyətlə imamət məsələsinin gündəmdə olmasını və bu barədə daha çox addımlar atılmasının tərəfdarı idilər və Şiyənin rəhbərləri, alimləri də bu belə deyək, bu xətti davam edirlər. Nə üçün? Çünki həm imamlar əvvəl də xanım Fatimeyə Zəhrə bu işi gördü. Bu iş Allahın işidir deyə, ümumiyyətlə bu Allahın missiyasıdır deyə, Allahın hədəfinin gerçəkləşməsidir deyə, hər kəs bu işdə ciddi olmalıdır. Niyə? Çünki insanlığa bu bir tarixi hadisə olub qurtarıb demək deyil. Bu dindirsə əgər, doğrudan da imamət, əgər tarixi bir hadisə idisə, orada filan-filan məsələlər olubsa və insanların təkamülü üçün heç bir əhəmiyyəti yoxdursa, onda insanlar məsələni gündəmə gətirməməlidirlər. Ümumiyyətlə, əxlaq elmində də belədir. Hər hansısa bir mövzu olub qurtarıbsa, əgər indi heç bir əhəmiyyət kəsb etmirsə, bir insanın həmin məsələni gündəmə gətirməsi onun əxlaqında problemdən xəbər verir. Ümumiyyətlə, belə məsələləri nə üçün gündəmə gətirmək lazımdır? Hətta imamət mövzusunda da insanlar daha aqressiv olarsa, daha lazımsız məsələləri gündəmə gətirirsə, bunun da hamısı əxlaqa zidd addımlardır. Ancaq imamət mövzusunu o cəhətdən gündəmə gətirmək ki, bu bir İlahi sisteminin qırılmış tərəfidir. Yəni, məqsədli şəkildə qırılmış bir tərəfidir. Və bu sistemi dinə qoşmadan, yəni nübüvvətə qoşmadan, nübüvvətin davamı kimi qəbul etmədən insanlar xoşbəxt olmayacaq. Yəni, insanlar dinin o missiyası nədir, hədəfi nədir? İnsanları kəmala çatdırmaq, dünya və ahirət barəsində insanları həqiqətlərlə tanış etmək və o həqiqətlərə kəmala çatdıran, belə deyək, ruhun təkamülünə səbəb olan amilləri gündəmə gətirmək və göstərmək. Bu məqsəd gerçəkləşməyəcək. Ona görə də həm imamlar özləri, xüsusən xanım Fatimeyə Zəhra bu yolda fədakarcasına çalışdı və bu yolun, imamət yolunun ilk şəhidi oldu xanım Fatimeyə Zəhra. Və ondan sonraki imamlar da və ondan sonra imamət xəttində olan insanlar da imamət barəsində danışırlar. Çünki təəssüb üzündən deyil bu. Çünki bunu dinin əsası bilirlər. Və onlar başa düşürlər ki, hər bir mübəlliq insan, hər bir Allah dininə xidmət eləmək istəyən insan başqa insanların bu sistemdən xəbəri olmaması cəhətindən onlar təkamülə çatmazlar və bu insanlar da bir mənada qiyamət günündə məsul adam kimi sorğu-suala çəkilərlər və cavabdehlik daşıyırlar. Ona görə də hər bir kəsin borcudur ki, imamət barəsində tutarlı, əxlaqa uyğun olan şəkildə ümumiyyətlə bu məsələni gündəmə gətirmək. Və hətta alimlər həmin o Qədruxumda nazil olan ayənin davamındakı kimi, ayənin davamında Peyğəmbərin dediyi sözə də istinad eləyirlər bu cəhətdən. Peyğəmbər orada buyurdu ki, kim eşitdisə bu sözü lap yaxşı, eşidənlər qaydandan sonra eşitməyənlərə çatdırsın. Yəni, o qədər ciddi məsələ idi ki, Peyğəmbər eşidənlərin özlərinlə də kifayətlənmədi. Yəni, eşidənlər sizin boynunuzda vəzifə də budur ki, eşitməyənlərə də çatdırasınız. Bunu Qədruxumda daha geniş danışacaq. Eşitməyənlərə də çatdırmaq bu o deməkdir. Yəni, bu sistem, imamət sistemi
Nə olmalıdır? Gündəmdə olmalıdır və insanlar imamət xəttinin vasitəsilə dini anlamalıdırlar. İmam Peyğəmbər qorxudandır dini təqdim eləyəndə, amma dinin həqiqətlərini ortaya qoyan, dinin ümumiyyətlə incəliklərini gündəmə gətirən, dinin və s. kimi məsələlər imamət xətti ilə olmalıdır. Əgər imamət xətti gündəmdə olmasa, onda Allahın hədəfi gerçəkləşməyib, onda İslam dini kəmala çatmayıb. Biz o ayənin sonrasında oxuyacağıq ki, o ayəni nazil eləyəndən sonra Peyğəmbər ki, o işi gördü, Əl-Əl-Əleyhissalamı imamətə çatdırdı, imamətin elan elədi və deyirlər, 3 gün orada qaldılar, 3 gün hamı gəldi, Həzrət Əliyə beyət elədi, təbrik elədi. Ondan sonra Peyğəmbərə ayə nazil oldu ki, bu gün sizin dininizi kamil etdim və bu gün nemətlərimi sizə tamamladım və din olaraq sizin üçün İslamı bəyəndim. Görürsünüz, imamət sistemini də aləmlərin Allahı təqdim eləyir, ondan sonra deyir ki, dininiz indi kamil oldu. Daha qiyamətə qədər mənim sizə nə hüccətim var, yəni xüsusi imamətdən başqa. Nə hüccətim var, yəni nə nübüvvət var, nə də təzə bir din və vəhy var. Sizə də hər şeyi mən verdim. Yəni, bu dəfə bir konsepsiyanın özünü vermişdim, vəhyi vermişdim. Bundan sonra da vəhyin izah edənlərini sizin ixtiyarınızda qoydum, imamları ixtiyarınızda qoydum. Ondan sonra siz qiyamətə qədər artıq bu din sizin üçün kifayətdir. Ayə deyir ki, maraqlı dedi ki, bu gün dininizi kamil etdim. Və sizin üçün bu dini seçib bəyəndim. Yəni, artıq mən də sizin Rəbbiniz olaraq bu dini sizə verməklə, yəni bir mənə də özüm də qani oluram. Yəni, həqiqətən də bu din sizin təkamülünüzə səbəb ola bilər. Ona görə də məsələ, buradan başladıq ki, ümumiyyətlə, imamət məsələsi necə başladı? Nə üçün şiələr əvvəlcə, niyə şiələr bunu İsulü dinə gətirib qatırlar? Bu, şiələrin təəssüb keçliyindəndir. Yoxsa burada bir pərdə arxasında bir böyük, bir əhəmiyyətli məsələ durur. Və dedi ki, doğrudan da əhəmiyyətli məsələ durur. Və xanım Fatimiyyə Zəhra kimi əzəmətli bir adamın məhz bu yolda olduğunu gündəmə gətirdi ki, yəni xanım Fatimiyyə o qədər mühüm məsələdir ki, xanım Fatimiyyə Zəhra özünü bu yolda fəda etdi və şəhid oldu və qəribə işlər görürdü xanım Fatimiyyə Zəhra. Ondan sonra da dedik ki, yaxşı, doğrudan da belə məsələləri gündəmə gətirmək indiki zamanda düşmən qabına süt ökmək kimidir. Dedi ki, xeyr, belə deyil. Ümumiyyətlə, əhl-i sünnət və şiə tarix boyu bir-birinə qardaş olublar, indi də qardaşdılar və biz əxlaqlı insanların hamısı əxlaqlı olan insanların hamısı bunu təsdiqləyə bilərlər və hər kəsində bütün şiələrində əhl-i sünnət dostları var, əhl-i sünnətində şiə dostları var. Çünki insanın hansısa bir şəxsi məsələdə ixtilafda olması onların qardaşlıq və dostluğuna heç bir belə deyək, təsir qoya bilməz və bu düşmənin sözüdür ki, sünni və şiə arasında düşmənçilik var, nə bilim, filan belə şeylər mümkün deyil və hər kəs bunun, hər bir sünni və şiə mənim dediyimi təsdiqləyə bilər, əgər qulağa asılırlarsa, hər bir sünni və əhli şiə bunu qəbul edə bilərlər ki, onların qəlbində birinin digərinə qarşı, mümin, müsəlman qardaşının qarşı qəlbində heç bir kin, heç bir nə bilim, düşmənçilik, ədavət ola bilməz, çünki bu özü rəzalətdir. Ancaq bunu demək lazımdır ki, bəli, biz qardaşıq, əzizik, ancaq fikir tərəflərimiz vardır. Və mən bugün imaməti gündəmə gətirməklə, bugün hansısa hadisələri danışmaqla, məqsədim ortada kin, kudurət yaratmaq, ədavət yaratmaq, yox, haqqın ortaya çıxması məsələsidir. Haqq gələk öz yerini tapsın. İmamət məsələsi insanlara deyilməlidir, tanıtdırılmalıdır. Çünki insanlar məhz imamətin vasitəsilə haqqa çatmalıdırlar. Bax, bugünkü dərsimiz bu qədər. İnşallah gələn dəfə davam edəcək. Sağ olun.